Müslümanlar, Türk mənşəli xalqlar və bütövlükdə qeyri-ruslar arasında mərkəzdən qaçma meyilləri çox böyükdür, bilirsiniz. Əgər Rusiya Ukraynaya hərbi müdaxilə edib, məğlub olarsa, bu Rusiyada mərkəzdən qaçmanı sürətləndirəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Xəqani Cəfərli deyib. Politoloq ümumiyyətlə Rusiyada mərkəzdən qaçma meyillərinin güclü olduğunu bildirib. Rusiya çox böyük olduğundan resursları kifayət etmir ki, bütün ölkədə eyni vəziyyət yaratsınlar deyə Xəqani Cəfərli əlavə edib. İndiki Rusiya Federasiyasında mən 100% əminəm ki, hər hansısa bir xarici müdaxilədə məğlub olarsa, məsələn, o Suriyada məğlub olsaydı, Rusiyada mərkəzdən qaçmanı sürətləndirəyək. İndi də əgər Ukraynaya qarşı hərbi müdaxiləyə başlayarsa və məğlub olarsa, təbii ki, Rusiyanın daxilində mərkəzdən qaçmanı sürətləndirəcək. Mən qeyd etmək istəyirəm ki, məsələn, Rusiyanın tərkibində mərkəzdən qaçma meyilləri həddindən artıq güclüdür və son zamanlar bu daha da güclənir. Və əgər nəzərə alsaq ki, sınır türklər, müsəlmanlar, türk mənşəli xalqlar və bütövlükdə qeyri-ruslar arasında mərkəzdən qaçma meyilləri çox böyükdür. Bilirsiniz, Rusiya həddindən artıq böyük dövlətdir və Rusiyanın resursları yetmir ki, bütövlükdə ölkə arasında eyni vəziyyəti yaratsın. Moskva ilə Yakutsk arasında çox böyük fərq mövcuddur. İnsanların həyat tərzində çox böyük fərq mövcuddur. Burada insanlarda belə təəssürat yaradır ki, mərkəz ayrı seçilik edir və regionlarda əhalinin vəziyyətinin yaxşılaşması onu düşündürmür. Bu da təbii ki, etnik və milli kimlik üzərindən belə deyək ki, ayrılmaları gündəmə gətirən əsas faktorlardan birinə çevrilir. İndi də Rusiyada vəziyyət elə bir haldadır ki, Rusiyanın yeganə bir kiçik hərbi toqquşmada olsa belə məğlubiyyəti Rusiyada çox böyük fəsadla yaradacaq. Mən onu da izləyicilərin diqqətinə çatmaq istəyirəm ki, Rusiyada nüfuzlu ictimai siyasi xadimlər, elm xadimləri, ədəbiyyat adamları bir müharibə əleyhinə vətəndaş təşəbbüsü ilə çıxış ediblər və bunu müharibə əleyhinə böyük hərəkata çevirməklə hakimiyyət hədələyirlər və bəşəriyyətin tarixində göstərir. Belə böyük müharibə əleyhinə hərəkatlar İslamın rejimi çökdürmək qüdrətindədir. Məsəl üçün Sovet İttifaqı Əfqanistana ordu yerdəndə o zamanlar cəmi 8 nəfər etiraz edib. 8 vətəndaş, Sovet İttifaqının 8 vətəndaşı. Təbii ki, onlar nüfuzlu şəxslər idi, cəmiyyətdə tanınan şəxslər idi, aralarında akademik Safarov kimi şəxslər var idi. Cəmi 8 nəfər ona etiraz etmişdi. Amma indi Rusiyada yüzlərlə, minlərlə adam, hansı ki cəmiyyətdə nüfuzları var, onlar müharibə əleyhinə çağırışlar edirlər. Hətta bəzi ictimai siyasi xadimlər açıq bəyan edirlər ki, əgər Rusiya Ukraynaya qarşı müharibəyə başlayarsa, o zaman onlar Rusiya hakimiyyətinin bu müharibədə məğlub olması üçün əllərindən gələni edəcəklər. Putinlə video konfransda bildirirlər, hətta bu ziyalı vardı bir yaxınlarda. Bir. Putin açıq bildirdi ki, gəlin bizim yaşamaq istəməyən xalqları buraxaq. Putin də onu hədələdi. Bilirsiniz, Rusiyada Rusların özü də artıq indiki hakimiyyətin avantürist siyasətindən yorulublar. Çünki məsəl üçün Rusiyada həyat səviyyəsi 8 ildə arda-arda pisləşir. Əhalinin milli gəlirləri azalır. Ölkənin təbii sərvətləri dövlətin güclü olmasına imkan yaratsa da, dövlətin belə deyək ki, pul gəlirlərinin artmasına imkan versə də, bütövlükdə insanların sosial vəziyyəti pisləşir. Bu 8 ildə arda-arda qeydə alınır ki, Rusiyada hər ötən ilə nisbətən vəziyyət daha da pisləşir. Bunu hər kəs öz həyatında hiss eləyir. Digər tərəfdən yaradıcı insanların öz fikirlərini azad ifadə etməsində çox böyük əngəllər var, böyük repressiyalar həyata keçirilir.